Korsuluk ve polis emektaşları tərəfindən peşəkarlıqla həyata keçirilmiş istintak hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində paytaxtın Sabunçu rayonu ərazisində qeyri-aşkar şəraitdə törədilmiş qətl hadisəsinin üstü istizlərlə açılıb. Xəbər verildiyi kimi iyunun 1-də səhər saat 6 radələrində paytaxt sakini Hüseyn Əhmədovun Sabunçu rayonu Kürdəxanı qəsəbəsi ərazisində yerləşən işlədiyi mağazanın ambarında üzərində zorakılıq əlamətləri olan meydinin aşkar edilməsi, eləcə də mağazanın seyfindən küllü miqdarda pul vəsaitinin oğurlanması faktı ilə bağlı Sabunçu rayon prokurorluğunda cinayət işi başlanılıb. Daxili İşlər Nazirliyi Baş Cinayət Axtarış İdarəsi, Bakı Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsi, Sabunçu rayon polis idarəsi və 15-ci polis bölməsi əməkdaşları tərəfindən bu cinayət əməlini törətməkdə şübhəli bilinənlər Tərtər rayon sakini Fuad Yusifli və Kürdəmir rayon sakini Sadiq Cəlalov saxlanılıblar. Aparılmış istintaqla məlum olub ki, adları çəkilən şəxslər qabaqçıdan əlbir olub cinayət əlaqəsinə girərək həmin tarixdə mağazanın anbar qapısından içəri daxil olub, orada mühafizəçi işləyən Hüseyn Əhmədova yumruqla zərbələr vurmaqla, habelə əllərini, ayaqlarını və ağzını yapışqan lentlə bağlamaqla onu öldürüblər. Nəzarətçinin üz-üzə gəldik, sonra qışqırdı qapıya doğru qaçmağa başladı. Sadiq tutdu dayını, başladı ki, bəs sakin dur. Başladım əllərini bağlamağa, gördüm bağlaya bilmirəm. Yəni, müqavimət göstərir, qolları falan tərpənir. Aqsaqqala sakit durmağı bildirərək, aqsaqqala sakit dur deyərək, bir iki dənə yumruqla baş nahiyəsinə vurdu. Əl və ayaqlarını nə ilə bağladı? Yapışqan lentlə bağladıq. Sonra gördük ki, yəni ağzı açılır, nəsə deyir ki, eləməyin falan. Bir də bu boyda da hardasa yapışqan lent kəsib, ağız hissəsinə yapışdırdıq. Sonra mən burada durdum, dostum Fuad da getdi içəri. Bir müddət sonra diviya gətirdi, sonra dostum Fuad mantrovkanı salaraq qapını cəftədən açdı. Seyfin səsini işitdim ki, seyfi atıb yerə. Sürüyə-sürüyə gətmişdi marşetin ortasından kimi. Sonra pulları götürdü, çıxdı. Daha sonra isə mağazanın içərisindəki dəmir seyfdən 51.292 manat məbləğində pulu oradan götürüb talayaraq quldurluq ediblər. Prokurorluq və polis əməkdaşları tərəfindən həyata keçirilmiş təxirə salınmaz istintak hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində Fuad Yusifli və Sadiq Cəlalov Cinayət Məcəlləsinin müvafiq maddələrində nəzərdə tutulan cinayət əməllərini törətməkdə şübhəli şəxs kimi tutularaq istintaka cəlb olunublar. Hər iki şəxs müdafiəçinin iştirakı ilə dindirilərkən törətdikləri cinayəti etiraf edib. Onlardan hadisə zamanı mağazadan əldə etdikləri vəsait, həmçinin mağazanın mühafizə kameraları üçün quraşdırılmış cihazlar maddi sübut kimi götürülüb. Fuad Yusifli və Sadiq Cəlalov iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilərək, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda hadisənin təfərrüatlarının tam, hər tərəfli və obyektiv araşdırılması istiqamətində zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.